Herkese salam. 9-cu siniflərin buraxılış imtihanı üçün İndi Akademiyadan sınaqlar toplusunun, riyaziyyatdan sınaqlar toplusunun ümumi sınaq 30-un izahını paylaşacağım sizinlə. Sondan başladım, çünki sondakı sınaqlar daha çox bütün mövzuları deyək ki, əhatə edir ona görə. Yaxşı, ümumi sınaq 30-un izahına baxırıq. Birinci, kəsri ixtisar edin. Deyilir. İlk növbədə baxaq, başlamamışdan qabaq yazıram. Kök altında A bərabərdir. Biz bunu 4-cü dərəcədən A'nın kvadratı yaza bilərik. İndi bəs bizə necə kömək olacaq? Yazıram bunun yerinə 4-cü dərəcədən A'nın kvadratı. Və bu kvadratı istəsəm, xaricdə də yaza bilərəm. Buradakı kvadratı da istəsəm, xaricdə yaza bilərəm. Daha sonra, deməli, bunu gördüyümüz kimi bu olacaq, kök altında 4-cü dərəcədən A'nın kvadratı çıx, kök altında 3-cü dərəcədən B'nin kvadratı, bizə A kvadratı çıx, B kvadratı bərabərdir A çıx, B, A üstə gəl, B düsturunu xatırladır. Və buna görə yazıram, kök altında 4-cü dərəcədən A çıxılsın, kök altında 3-cü dərəcədən B və bir də 4-cü dərəcədən A üstə gəl, 3-cü dərəcədən B. Bölürəm. 4-cü dərəcədən A çıxılsın 3-cü dərəcədən B. Və gördüyüm kimi bunlar eynidir. İxtisar aparacaq və 4-cü dərəcədən A üstə gəl 3-cü dərəcədən B şəklində qalacaq. Cavabımız olacaq C bəndi. Daha sonra keçək növbəti sualımıza. Bir tənə bu qələmi düzəldim. Bir dəqiqə. Aha. Dəyişənin hansı qiymətində verilən kəsrinin qiyməti müsbətdir? Yəni, 3 çıx 2x bölünsün 2x üstə gəl 5. İfadənin qiyməti müsbətdir, deyir bizə. Yəni, böyükdür 0-dan. Böyükdür 0-dan. Və bunu bərabərsizlik kimi həll edirik. İndi baxaq, yuxarını 0-a çevirən qiymət. Yazacağım. 3 çıx 2x bərabərdir 0. 3 bərabərdir 2x-ə. Və x bərabərdir 1,5, yəni 3 böl 2. Deməli, yuxarını 0-a çevirən qiymət 1,5-dir. Aşağını 0-a çevirən qiymət isə 2x bərabərdir, mənfi 5, x bərabərdir. Yəni, ümumiyyətlə bunu 0-a bərabər edib. İni bilirəm, məxrəc 0 olmur, bəli. Ona görə, məxrəcin o 0 aldığı qiymətləri, 0-a çevirən qiyməti onsuz da götürmürük. Yəni, burada böyük bərabərdir yazılsa belə, əgər böyük bərabərdir olsaydı belə, yuxarını 0-a çevirən qiyməti götürəcəkdim, ancaq aşağını 0-a çevirən qiyməti götürməyəcəkdim. Sadəcə, bərabərsizliyi həll etdikdə, yəni bunu intervallar üsulunda həll edəcəm və ona görə həm yuxarını, həm sürəti, həm məxrəci 0-a çevirən qiymətləri tapmalıyam. Onun sıfırları nədir, onu tapmalıyam. X burada bərabərdir, mənfi 2,5. Deməli, aşağıda da olur, 2,5, mənfi 2,5. Bunun sıfırı. İndi ədəd oxumu çəkirəm. Ədəd oxumu çəkirəm. Və qeyd edəcəm. Deməli, mənfi 2,5-i, baxın, 2 içərisi boş olaraq qeyd etdim, yəni aralıq olaraq. Bir də 1,5-i və intervallarımı çəkirəm. Mənə lazımdır sıfıra çevirən daha düzü müsbət edən qiymətlər. İndi gəlin, davam edək. Buradan bir hər hansı bir ədəd götürəm. Məsələn, mənfi 5. Gətirib mənfi 5-i yerinə yazsaq. 3 çıxılsın 2 vur mənfi 5. Burada olacaq müsbət. Aşağıda isə 2 vur mənfi 5. Üstə gəl 5 olacaq mənfi. Deməli, müsbəti isə mənfiyə böldükdə bilirik ki, mənfədə dalınır. Deməli, bura oldu mənfi. Daha sonra 2 ilə mənfi 2,5-lə, yəni baxın, bu aralıqda bir ədəd yazıram yerinə. Məsələn, 0 deyək. 0-ı gətirib yazsaq yuxarıda. 3 çıx 0 və 0 üstə gəl 5. Gördüyüm kimi müsbət. Müsbət alınacaq. Yəni, böləndə müsbət ədəd alındı. Bir də buradan 1,5-dən sonra, məsələn, bir 10. Onsuz da təkrarlanacaq, növbələnəcək. Yəni, mənfi müsbət, mənfi müsbət, mənfi müsbət olacaq. Ancaq yoxlamaq lazımdır. 10 götürsək, məsələn, 3 çıx, 2 vur 10. 20 burada mənfi edəcək, aşağıda isə müsbət edəcək. Mənfini müsbətə böldükdə isə mənfədə də alırıq. Deməli, bizə lazım olan nə idi? Müsbətlər. Baxın, burada müsbət dedi bizə. Ona görə müsbət hansı hissədədir? Burada. Yəni, mənfi 2,5-lə 1,5 aralığı olacaq A bəndi.
İki fəhlə təmir işini birlikdə 12 günə yerinə yetirə bilər. Əgər işin yarısını birinci fəhlə, sonra isə digər yarısını ikinci fəhlə yerinə yetirərsə, iş 25 günə tamamlanır. Hər fəhlə təhlükdə həmin işi neçə günə yerinə yetirə bilər. İndi düşünək ki, birinci fəhlə təklikdə bu işi A günə yerinə yetirir və ikinci fəhlə təklikdə bu işi B günə yerinə yetirirsə, əgər onlar ikisi birlikdə 12 günə yerinə yetirirsə, B yazarıq. 1 böl, buradan yazıram, rahat görünsün. 1 böl A, üstə gəl 1 böl B. Bərabər olacaq 1 böl 12. Yəni 12-də 1 günə. Və onlar işin yarısını, necə dedi bizə, işin yarısını birinci fəhlə, sonra ikinci yarısını, digər yarısını ikinci fəhlə yerinə yetirərsə, iş 25 günə tamamlanır. Yəni A gün A deməli. Bu deməli hamısını A günə yerinə yetirirsə, belə deyək də 10 günə yerinə yetirirsə birinci fəhlə 15 gün işləyəcək. Yəni 10/2. Məsələn, ikinci fəhlə də B/2. Və bunlar birlikdə işləsələr 25 günə bitəcək. Burdan ikinci hissədən cəmləsək A üstəgəl B bərabərdir 50 olacaq. Deməli ikisi birlikdə 50 günə cəmlən bitirir belə deyək də. Biri A günə görürsə işi, digəri də B günə görür. Belə başa düşürük ki, bunların cəmləri 50 edəcək. Sonra bir də yuxarıdan baxsaq, A üstəgəl B bölünsün AB bərabərdir 12-də 1 edəcək. Və buradan A üstəgəl B-nin yerinə 50 yazsaq, davam edirəm. 50 bölünsün AB bərabərdir 12-də 1. Buradan AB bərabərdir 50/12 yazarım. Sonra, yəni bu dedəcək 600. Daha sonra buradan gətirib yerinə yazırıq. Burada A-nı 50/B ilə ifadə etsəm və gətirib burada A-nın yerinə yazsam, 50/B/B bərabərdir 600 yazsaq, B kvadratı çıxılsın 50B, hətta daha doğrusunu yazım, 50B/B kvadratı bərabərdir 600 alınır. Və hamısını keçirsəm sağ tərəfə, B kvadratı çıxılsın 50B üstəgəl 600 bərabərdir 0 alacaq. Və buradan biz istəsəz diskriminantları tapa bilərsiniz, ya da B və B yazaram. Bura isə 20 və 30 deyərik və bir dəqiqə, mənfi 20 və mənfi 30. Deməli, B1 bərabərdir 20 olacaq, B2 bərabərdir 30 olacaq. Gətirib həqiqətən, B-nin yerinə 20 yazsaq, A-nı 30 alacaq, B-ni də 20. Yəni, bir sözlə 30 və 20 günə. Bu şəkildə böyüdüm, baxa bilərsiniz deyə B-bənd olacaq. Davam edirəm bu sualla. Deməli, indi burada birincini sadələşdirək. Məsələn, 3-cü dərəcədən, içərisində isə 4-cü dərəcədən 1/2/12 yazarım. Və bunu 4-cü dərəcədən kökdən çıxartsam, olacaq 3-cü dərəcədən, baxın, elə bilin ki, 4-ə bölürəm də üstünü, 1/2-nin kubu qalacaq. Və burada 3-cü dərəcədən kök çıxsa 1/2. Və burada eyni üsulla 4-cü dərəcədən 3-cü dərəcədən 2/12-dir. Və mən 12-ni müsbət olduğu üçün elə qalır. 4-cü dərəcədən 12-ni bölsəm isə 2/4 olacaq. Və burada 2. Yəni 2-də 1 çıxılsın. 2 cavabımız -1.5 olacaq C variantı. Sonra verilən M ilə işarə olunub bu ədədimiz A üzəri, deməli A 5, 5, 6. Yəni 4 rəqəmli ədədini M ilə ifadə edək. Gəlin hər ikisini açaq. Bu olacaq 100 A üstəgəl 56 yazarıq. Bunu isə 1000 A, aşağıdan yazım, 1000, bəlkə belə yazım, bura, bir dəqiqə. 1000 A. İndi gəlin, baxın, belə düşünək.
Biz bunu bir dənə ona vursaq. A 560 olacaq. Bərabər olacaq 10 emə. Ona vurdum hər tərəfini. Bu isə A 5, 5, 6. Yəni 556. İndi belə deyək. A'nın yerine təsəvvür edək ki, 1'dir. 1000, daha da 156 bərabərdir emə. Ona vurduğuma görə 1560 bərabərdir 10 emə. Və burada da 1556. 1556 1560'dan nə qədər fərqlənir? 6 var. Yəni bunu yazaram ki, 1560 üstəgəl 6. Yəni 1560'ın da yerinə bunu silim. 10M yazmışam. 10M üstəgəl 6. Baxın, bu daha qısa oldu. Sonra 0 tam dövrdə 2 hissəsi 18 olan ədədi tapın. Bilirik ki, hissəsinə görə ədədi tapdıqda ədədi hissə göstərən kəsrə bölürük. 0 tam dövrdə 2-yə. Yəni 18-i bölürəm 9-da 2-yə. Və yaxud da 18-i vururam 2-də 9-a. Bu da edəcək 81. Davam edək. 7-ci. Düz bıçaqlının uzunluğunu 10% artırıb, enini 20% azaltdıqda sahəsi necə dəyişər? Deyək ki, düz bıçaqlının, əslində baxın, bunu 10-10 götürə bilərsiniz. Yəni bu istənilən kvadrat da düz bıçaqlıqda. Deyək ki, baxın, bunu kvadrat kimi götürək elə. Tərəfləri 10-dur. Düz bıçaqlıdır mı yenə də? Bəli. Bilir ki, kvadratın özü də düz bıçaqlıdır. Bunun sahəsi nədir? 100. Bizə deyir, uzunluğun 10% artırıb. Onu 10% artırdıqda onu vuracaq %110-a. Yəni olacaq 11. Enini 20% azaldıram. Onu yenə, eni de 20'dir. %80. Bu da olacaq 8. Deməli, belə deyək. Uzunluğu oldu 11, eni oldu 8. Vurduq, S bərabər oldu. Deməli, 80, 88-ə. 100 idi, oldu 88. Nə qədər azaldı? 12% azaldı. Və yaxud da elə 88-i bölərsiz 100-ə, vurarsız 100-ə, 88 olacaq. 100-dən 88 çıxsaq, 12% azaldığını görərik. Baxaq, 8-ə. Silsilədir, silsilə 90 siniflərdə istifadə olunmur, düşmür. Yəni ona görə bir də onu yazmayaq. Şəkil əsasən A çıx B çoxluğunu göstərin. Yəni A çoxluğundan buradan B ilə ortaq olanları çıxın. Bunları çıxardım. Ümumilikdə yerdə qalanlar. Nə oldu? 1, 4, 5, 8. D variantı. Şəkildə bucaq A, S, B. 90 dərəcədir. Bucaq 1, bucaq 2-yə bərabərdir. Bucaq 1, bucaq 2-yə bərabərdirsə, bu da 45-dir, bu da 45-dir. Daha sonra. Bucaq 3, 105 dərəcədirsə, bura 105-dirsə, buna qonşu olan 75-dir. Bizdən nəyə soruşur? Baxın, bu düz bucaq, bu üç bucağın daxili bucaqlarına baxacağım. 75, üstəgəl 45. Deməli, edəcək 120. Onda A bucağı qalacaq 60. Niyə? 180-dən çıxacağım 120-ni. Cavabımız 60 olaraq qalacaq. Sonra 11-ə baxa. Görək, haradadır bu 11? Burada. Radiusu 5 cm-ə bərabər olan çevrənin, deyək ki, bunun radiusu 5 cm-dir. M mərkəzindən AB vətərinə qədər olan məsafə 3-dür. Hələ ki, yəni belə yazaq. M mərkəzindən AB-yə qədər olan məsafə 3-dür. Və bunun radiusu da 5-dir. Baxaq, bu vətərin uzunluğunu tapın. Bilirəm ki, radiusa perpendikulyar olan vətər radiusla kəsişmə nöqtəsində yarıya bölünür. Pifaqor teoremindən istifadə edərək, baxın, buradakı 3 bucağa Pifaqor teoremini tətbiq etsəm, digər kateti 4 alacağım. 4. Deməli, yarıya bölündüyünə görə, bu vətərin ümumilikdə uzunluğu olacaq 4 üstəgəl 4, yəni 8. Sonra 12. Əgər D1, D2, D3, D4-ə paraleldirsə, bunlar uyğun tərəfləri paralel olan bucaqlardır. Və eyni bucaqlardırsa, eyni, gördüyü ki, hər ikisi iti bucaqdır. Onda bunların bir-birlərinə bərabərdir. İndi, mən bu bildim ki, qalınla göstərim. Baxın, bu bununla paraleldir. Bu da onları kəsən üçüncü düz xətt. Bu da daxili bir tərəfli bucaqlar. Daxili bir tərəfli bucaqların
Bucaqların cəmi 180 dərəcədir. Yəni beta üstəgəl 120 bərabərdir 180. Buradan beta bərabər olacaq 60 dərəcəyə. İndi betamız 60-dırsa, alfa dedik bir-birinə bərabərdir. Onda alfa da bərabərdir 60-a. Bunların cəmi də olacaq 120 dərəcə. Baxaq 13-ə. Bunun deməli B bölünsün B üstəgəl 1. Buranı isə 2B bölünsün 1 çıx, daha düzü B çıx 1, B üstəgəl 1 yazsam. Bunlara ortaq məxrəc B, elə B kvadrat çıx 1-dir. Buraya yazacağım B çıx 1. Buradan da B çıx 1 yazacağım. B üstəgəl. Hələ ki bu içərini həll edirəm. Burada aşağıda B kvadratı çıx 1, yuxarıda B kvadratı çıx 1, üstəgəl 2B yazaraq. Bir daha sadələşdirsəm, B kvadratı çıx 1, yuxarıda B kvadratı üstəgəl B olacaq. Və biz bu ifadəni vururuq 1 böl B-yə. İndi buradan B-ni çıxarsam, yenidən mötərizə xaricinə. Bir dəqiqə. B üstəgəl 1, aşağıda da B kvadratı çıx 1, yəni B üstəgəl 1, deməli, B çıx 1 yazılar. Bunlar ixtisar gedir. Bunu da vuraram. B üstü mənfi 1, 1 böl B deməkdir. Bu B-lər də ixtisar gedəcək. 1 böl B çıx 1 şəklində qalar. 1 böl B çıx B deyəndir. Keçək 14-ə. Tənliklər sistemindən Y çıx, deməli, Y çıx X fərqini tapın. Bunları, deməli, neyləyərik? Məsələn, yuxarını mənfi 1-ə vursaq, yuxarıdakı tənliyi, mənfi 2-z çıx 3-y, bərabərdir mənfi 8. Aşağıda 2-z üstəgəl 2-y, bərabərdir 5. Tərəf-tərəfə toplasam, mənfi y bərabərdir mənfi 3. Y bərabərdir 3 olacaq. Y-i yenə gətirib 3 yazsam, baxaq, 2-z üstəgəl 3 vur 3, bərabərdir 8. Buradan görəm, x üstəgəl 9, bərabərdir 8 isə x-imiz bərabərdir mənfi 1-dir deməli. X-imiz mənfi 1, Y-imiz 3, Y çıx 1, daha düz Y çıx X fərqini. Y-i yenə yazacağım 3, çıxılsın mənfi 1. Bu da olacaq 4. Müsbət 4 olacaq. Bir dəqiqə. Tamam, tapdım, burada Y variantı. Sonra 15-ə baxaq. AB parçasının orta nöqtəsi M-dir. Bu bizim AB parçamız olsun. Və orta nöqtəsi M-dir. A 2, 3. Deməli, A 2, 3. M 1, mənfi 2. Olduğunu bilərək, B nöqtəsinin koordinatı. B-yə də x, y desək. Bilirəm ki, x çıx 2, böl. Baxın, x çıx 2. Böl 2, bərabərdir bu 1-ə. Və y çıx 3. Bir dəqiqə. Çıx 3. İndi burada bir şey var. Əslində, biz bunu bu şəkildə yazaraq, buradakı məsafəni tapa bilərik. Bu, biraz uzun yol olacaq. Gəlin, bunu üstəgəllə yazın. Belə yazacağım. X üstəgəl 2, bu birbaşa koordinatı verəcək bizə. Digəri sadəcə məsafəni verər. X üstəgəl 2, böl 2. Bərabərdir 1 olacaq. Bu, bizə koordinat verəcək birbaşa. X üstəgəl 2 bərabərdir 2. X bərabərdir 0. Sonra Y üstəgəl 3 böl 2 bərabərdir mənfi 2. Y üstəgəl 3 bərabərdir mənfi 4-də. Y-imiz bərabərdir, deməli, mənfi 7 olacaq. Deməli, bizim koordinatımız 0 və mənfi 7 olacaq səbəndə. Qabarıq 6 bucaqlının daxili bucaqlarının cəmi neçə dərəcədir? Bilirik ki, 180 vurulsun, n çıx 3 düsturu ilə tapılır. Daha düzüm, n çıx 2. Və bu bərabərdir, qabarıq 6 bucaqlı 180 vurulsun, 6 çıx 2. Bu da olur, 180 vurulsun 4, cavabımız 720 olacaq. 73 dərəcə 24 dəqiqə onluq kəsri ilə verilmiş bucağın qiymətini dərəcə ilə ifadə edin. Burada səhvlik var. Bu əslində 73 tam onda 4 olmalıdır. Yəni, burada belə verilməlidir ki, ya da ki, 73 tam onda 4 onluq kəsri ilə
Onluq kəsirlə verilmiş bu canın qiymətini dərəcə ilə ifadə edindir. Və yaxud da deyərdik ki, bu dərəcə ilə verilən bu canın qiymətini onluq kəsirlə ifadə edin. İndi gəlin, biz bunu belə yazaq da, buna uyğun yazaq. Bizə deyər ki, dərəcə ilə verilmiş bucağın qiymətini onluq kəsir ilə ifadə edin. Belə yazılsın. Bilirəm 73 dərəcə öz yerində. 24 dəqiqə isə 1 dəqiqəmiz 60'da 1. Bunu vuracağım 24 dəqiqə. Və beləliklə mənə bunu onluq elə bilin ki, dərəcəyə çevirəcək də. Mən 60'da 1 dərəcəyə vuracağım. Və burada olur 24 bölünsün 60. İxtisarlar geçsə onda 4 qalacaq. 73 tam, belə deyək də, 73 tam 10'da 4. Bunu isə 73 tam 10'da 4 şəklində yaza bilərəm. Dərəcə şəklində yaza bilərik. Verilən ədədini %1 mərtəbəyə qədər yuvarlaqlaşdırın. Yuvarlaqlaşdırma zamanı yol verilən mütləq xətanı hesablayın. Deməli, burada 10'da 1, %1, 1000'də 1. Bizə lazımdır %1 mərtəbəyə qədər yuvarlaqlaşdıraq. Yəni, 5 tam %1000'də 19'u yuvarlaqlaşdıracağım 1'ə qədər. 5 tam 10'da 2 edəcək. Və bizə deyir, yuvarlaqlaşdırma zamanı yol verilən mütləq xətanı. Mütləq xətanı tapdıqda ədədin, belə deyək, təxmini qiymətdən ədədin özünü çıxıram. Və bu zaman burada çıxmanı yerinə yetirsək, görərik alınır. Müsbət, belə deyək, modulda 0 tam 1000'də 1. Buradan isə 0 tam 1000'də 1 çıxar. Mütləq xətamız 20'ye baxaq. Daha 19'a. Şəkildə ABCD düz bucaqlı trapesiyasıdır. CDA 30 dərəcədir. AB 4 kök altında 3'dür. BC 2'dir. Və AD'ni tapın deyir. Gəlin belə edək. Buradan bir hündürlüyümüzü çəkək. Bilirəm. Bura 4 kök altında 3'dürsə, burada 4 kök altında 3'dür. Və 60 dərəcəli bucaq qarşısındakı katib. Baxın, burada perpendikulərdir. Bura 30'dursa, burada 60 olacaq. 60 dərəcəli bucaq qarşısındakı katib. Digər katibin kök altında 3 misildir. Yəni, burada 4 kök altında 3, vur kök altında 3 olacaq 12. Burada 2'dirsə, çünki burada düz bucaqlı yaran, burada 2'dir. 12 üstə gəli ki, burada edəcək 14. Sahəsi 32 cm kvadratı və iti bucağı 30 dərəcə olan rombun daxilində çəkilmiş dairənin sahəsini hesablayın. Deyir ki, rombdur və nə şəklə ehtiyac vardır mı? İti bucaq 30 dərəcədir. Sahəsi də 32-dir. Bura A-dır. Burada A-dır. Daxilində çəkilmiş dairənin. Dairənin sahəsi nədir? Bizə bunun radiusu lazım. Radius üçün də hündürlük lazımdır. Bilirəm ki, deməli, 30 dərəcəli bucaq qarşısındakı katet. Əslində, bunu sinusla filan tapmaq olar. Amma bir dənə belə düşünək. 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısıdır. Yəni, A-nın yarısı olacaq. A böl 2. Və sahəni tapmaq üçün A böl 2 vurulsun A yazmağım kifayətdir. Bu da bərabərdir 32. Belə başa düşürəm, A kvadratı bərabərdir 64, A bərabərdir 8. Deməli, bir tərəfimiz 8-dir. Onda bu hündürlükdə 8 bölü 2, 4-dür. Deməli, 4 dairənin diametridir, həm də hündürlükdür. Radius üçün 4-ü 2-yə böləcəm. Bu da olacaq 2. Radius 2-dir. Və dairənin sayısı pi r kvadratı ilə hesablanır. Pi vur 2-nin kvadratı 4 pi ilə 4 pi yazacaq. İndi bizdən görürük. Hə, pində 3 yazıram. 4 vur 3 bərabərdir 12 olacaq. Çünki burada pi-ni 3 verib. Cavabımız oldu 12. S1-in S2-yə nisbəti 7 böl 2-dir. Alfanı tapın. İndi bu, belə deyək də, baxın, bu hissəyə düşən sahə pi r kvadratı alfa bölünsün 180-dir. Və bu tərəfə düşən, baxın, bu hissəyə düşən sahə isə, bura alfa, burada 360 çıx alfa olacaq. Bu tərəfə düşən sahə isə olacaq pi r kvadratı 360 çıx alfa bölünsün 180. İndi bizə deyir ki, bunların nisbəti,
Yəni bölürəm də pi r kvadratı 360 çıx alfa bölünsün 180. Nisbəti 7 bölü 2-dir. Bunu bölmə edib tərsinə vursam, baxın pi r kvadratı alfa bölünsün 180, vurulsun 180 yuxarıda pi r kvadratı 360 çıx alfa yazarım. Bunlar ixtisar gedər, bunlar ixtisar gedər və bilirəm ki, alfa bölü 360 çıx alfa bərabərdir 7 bölü 2. Çarpaz vursam 2 alfa bərabərdir 7 vur 360 çıxılsın 7 alfa. Keçirsək 9 alfa bərabərdir 7 vur 360. 360 ilə 9 ixtisar gedir alfa bərabərdir. Deməli burada 40 olacaq. 280. İndi bir dəqiqə. Nəsə hesab yazmadım. 7 alfa. Burada S1-i mən yerlərini dəyişik götürmüşəm. Bunu S2, S1 olsa, yəni yerlərini dəyişik yazmışam. Sadəcə burada S1-imiş. Buranı S1 düşünmüşəm. Ona görə nisbət tərsanıdır. Evi yox, alfa ilə bilin ki, buranı alfa tapdıq. Bu 280 oldu. 360-dan da çıxsam 280-i kiçik olanı tapacağım da. Bu da olacaq 80 dərəcə. Yəni, eynən bu şəkildə. Sadəcə, baxın, bunu elə buradan hesablayayım bir də. Ev yox. Çünki bu S1 bura deyilmiş. Buraymış S1. Buranı 7 bölü 2 yox, 2 bölü 7 yazarım tərsinə. Çünki aşağıdakı S1-ə düşəndir. S1-ə 7 düşür. Buradan 7 alfa bərabərdir. Deməli, 2 vur 360, 720 çıxılsın. Deməli, 2 alfa olacaq. Keçirsək 9 alfa bərabərdir 720. Alfamız bərabərdir. Deməli 80 olacaq. Belə. Sonra bir dəqiqə bura baxaq. Bizdən M çıx N-in modulunu istəyir. Biz modulunu istəyirsə M çıx N kvadratını deməli. Deməli M çıx N kvadratını. Bu bərabərdir. M kvadrat üstə gəl. N kvadrat çıxılsın 2MN. Yəni 54 çıxılsın 2 vur 25. Bu da olur 4. Bir dəqiqə, M çıx N-in kvadratı 4. Onda M çıx N-də modulda, belə deyək də kvadrat kök altında olsa modulda çıxır. Modulda M çıx N. Bu da bərabərdir. Kök altından 4, 2 çıxacaq. Belə, 23-ə baxırıq. Verilən kəsirdən X-in qiymətini kəsrini x-in hansı qiymətində hesablamaq olmaz. Bilirik ki, x 0 olmaz. İlk olaraq 0 olmaz. Baxın, buradakı x 0 olmaz. Bir də, baxın, buradakı ifadə də 0 olmaz. Olmaz. İndi 1 üstə gəl 1 böl x-i 0-a çevirən qiyməti tapsam, 1 böl x bərabərdir mənfi 1, x-imiz bərabərdir mənfi 1. Deməli, x mənfi 1-də olmaz. x 0-da olmaz. Deyilən bərabərsizliyi həll edək. Bura baxaq. İndi burada bir dəfə x-in müsbət olduğu hala baxacaq. X əgər müsbətsə, modulda müsbət olaraq x çıxacaq və kiçik bərabərdir 2 yazacaq. Sonra, yəni x kvadratı kiçik bərabərdir 2, x kvadratı çıx 2 kiçik bərabərdir 0. X çıx kök altında 2, x üstə gəl kök altında 2, kiçik bərabərdir 0. Belə başa düşürük ki, bunun kökləri mənfi kök altında 2 və müsbət kök altında 2-dir. Buranı yazacağım, mənfi kök altında 2, buranı yazacağım, müsbət kök altında 2. Və mənə 0-dan kiçik qiymətləri istəyir. Bir dəqiqə baxaq buna. Buradan bizə mənfilər lazım olduğu üçün bu aralıq olacaq. Yazıram. Mənfi kök altında 2 və kök altında 2. İndi, əgər x-imiz mənfi olsa, x vur, belə deyək də, mənfi x olacaq. Ona görə mənfi qarşıya çıxsa, kiçik bərabərdir 2. Yəni, mənfi x kvadratı kiçik bərabərdir 2. X kvadratı kiçik vur, bölürəm ədrəf mənfilə, böyük bərabərdir mənfi 2. Onsuz da bu, bütün ədəd oxunda ödənir. Yəni ki, baxın, bütün ədəd oxunda. Bütün ədəd oxunda ödənir. Mənə bunların birləşməsi lazımdır.
Gətirib götürəcəyik. Deməli, bütün ədəd oxunda ödənir. Amma biz x-i mənfi olaraq qəbul etmişik. Baxın, x-i mənfi olaraq qəbul etmişik. Ona görə mənfi hissələrini götürürəm. Baxın, belə. Biraz. Ona görə bizim bunların birləşməsi də olacaq. Deməli, mənfi sonsuzluqdan kök altında 2-yə qədər. Tam hissəsini tapaq deyir bu ədədin. Bunu yazarıq. Kök altında 4 vur 3. Üstəgəl kök altında 3. Ve 2 kök altında 3. Üstəgəl kök altında 3. Bu da olacaq 3 kök altında 3 kimi. Kökün altına salsam, kökün daxilinə 9 olaraq keçirəcəm. 9 vur 3. Bu da olacaq kök altında 27. Ve bilirəm kökdə 27. Əvvəl 5, sonra isə 6. 6 kökdən çıxır. Ona görə təxminən 5 tam onda neçə olacaq? Yəni bunun tam hissəsi olacaq 5. Belə bu sınavın da sonuna gəldik. Aha, bundan sonra artıq növbəti videonu sınav, ümumi sınav 29-un 29 paylaşacağım. Hər birinizə uğurlar. İzlədiyiniz üçün təşəkkürlər.